ay da daha da ağırlaşır vəziyyətim. Mən nə gecə nə gündüz ağırdan yata bilmirəm. Üzümü tuturam Azərbaycan xalqına, gözəl qardaşlara, bacılara, analarda, imkanlı şəxslərdə malzeme kömək eləsin. Kanalımıza Şamaxı rayon Dağbağırlı kənd sakini Cabar Abdurrahimov müraciət edərək deyir ki, o anadan gəlmə ürək qüsurundan əziyyət çəkir və tək mədəcik olduğunu deyir. Cabar ağrılarının indi kəskin artdığını və həkimlərin ona 1 il müalicə yazdığını və ayına 600 manatlıq dərman almalı olduğunu deyir. Lakin onun bu müalicəni etdirmək üçün heç bir maddi vəsaiti olmadığını bildirir. Cabar üzünü Azərbaycanın xeyrxah şəxslərinə və ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Mən Abdurrahimova Cabar Fayqulu, Şamaxı rayonunun Dağbağırlı kəndi. Mən anadan gəlmə ürəkdən əziyyətim, tək mədəcik. Vəziyyətim çox pisdir. 2 ayda daha da ağırlaşır vəziyyətim. Mən nə gecə nə gündüz ağırdan yata bilmirəm. Vəziyyətim çox pisdir. Mən Azərbaycanda xəstəxanada olmuşam. Orada mən həkimə 1 illik müalicə yazıb. Ayı 600 manat. O ilə almağa heç bir imkanımız yoxdur. Mən burdan üzümü tuturam Azərbaycan xalqına. Gözəl qardaşlara, bacılara, analarda, imkanlı şəxslərdən, Azərbaycan xalqından xahiş edirəm ki, mənim malzeme kömək eləsin. Mən Azərbaycan Respublikasının birinci Canan İlham Əliyevdən, vitse-prinsi Mehriban xanımdan, Azərbaycan xalqından xahiş edirəm ki, mənim malzeme kömək eləsin.